Salam, hər vaxtınız xeyir olsun. Əziz sağlamlığının qeydinə qalmaq istəyən izləyicilər. Bu andan etibarən sizin ünvanınız ictimai televiziyadır. Çünki yaxşı həkim verilişi başladı. Gəlin anonslarımızı izləyək, görək bugün yaxşı həkim verilişində hansı mövzulara toxunacaq. Süd vəzi xərçəngi ilə mübarizə aidir. Hər bir qadın ildə ən azı bir dəfə həkim mamoloqa müraciət etməlidir, süd vəzini yoxlamalıdır. Süd vəzi xərçəngini, belə deyək, 0-cı laf erkən mərhələdə aşkar etməyə qadirdir bu müayinə. Bu il əməliyyat olmuşamsa, bu il ərzində hər hansısa bir əməliyyat baş verəcəksə, yenə narkoz ala bilərəmmi? Əməliyyatın sonunda bütün bu analgetiklər, anestetiklər və digər preparatlar kəsilir və xəstənin ayılma periodu başlayır. Biz hazırda oktyabr ayını yaşayırıq. Oktyabr ayı ümumdünya süd vəzi xərçəngi ilə mübarizə ayıdır. Sırf bu xəstəliklə mübarizə üçün, bu xəstəliyin fərqində olmaq üçün oktyabr ayını həm də çəhrayı ay adlandırırlar. 15 oktyabrda xüsusi olaraq süd vəzi xərçəngi ilə mübarizə günüdür ki, biz bu mövzunun vacibliyini olduqca hiss edirik və ona görə də verilişimizin bir hissəsini bu mövzuya həsr etməyi düşündük. Əziz xanımlar, biz bu dünyanın rəngiyik. Elə bizim çətin xəstəliklərimizdən biri də xüsusi çəhrayı rənglə rənglənib. Odur ki, düşünürəm ki, bizim mübarizə apara bilməyəcəyimiz, qalib gələ bilməyəcəyimiz bir xəstəlik yoxdur. Bütün xəstəliklərdə biz qeyd edirik ki, erkən diaqnostika önəmlidir, xüsusilə də süd vəzi xərçəngində. Necə fərqində olacaq bu xəstəliyin? Bax, mütəxəssislərimiz danışacaq. Mən böyük məmnuniyyətlə o mütəxəssisləri dəvət etmək istəyirəm studiyamıza. İlk olaraq, tibb üzrə fəlsəfə doktoru, həkim, mamoloq, onkoloq Əmirxan Eyyubov studiyamızın qonağı olacaq. Buyurun. Doktor, xoş gəlmişsiniz, xoş gördük sizi studiyamızda. Bu çəhrəy ay haqqında istəyərdik ki, sizdən ilk öncə fikir alaq. Artıq bu xəstəlik 50 il, 30 il, 40 il bundan əvvəldir ki, olan dövr artıq biz yaşamırıq. Yəni, böyük nailiyyətlərimiz var, böyük uğurlarımız var və ona görə də istəyərdim ki, diqqətlərini cəlb edin bu mövzuya. Ümumiyyətlə, süd vəzi xərçəngi çox yayılmış xəstəliklərdən biridir sayılır. Qadınlar arasında onkoloji xəstəliklərin içində birinci yer tutur statistikanı mən göstərmək istəyirdim ki, xəbəriniz olsun. Və buna görə də xəstəliklə mübarizənin aparılmağı o dərəcədə vacibdir, mühümdir, lazımdır, labuddir. Səhv etmirəmsə, 1993-cü ildən başlayaraq Ümumdünya Səhiyyə Təşkilatı bu oktyabr ayını seçib, bütün səhiyyə ictimaiyyətini, geniş ictimaiyyət dövrlərini ki, bunlar yönəlsin bu mübarizə diqqətini cəlb eləmək üçün. Çünki böyük bir bəladır bu və hər ildə artıq 50-yə yaxın ölkələr, o cümlədən bizim ölkəmizdə qoşulubdur. Oktyabrın 15-i sırf süd vəzi xərçənginin mübarizə həsr olunmuş günə aid olunubdur. Oktyabrın 15-i biz bunu qeyd edirik. Bizim Azərbaycanda onkologiya çox böyük, ümumiyyətlə, həmişə böyük diqqət yetirilibdir. Azərbaycan Respublikasında xüsusi qanun da qəbul olunmuşdur. Əhaliyə onkoloji xidmət haqqında qanun. Bunu demək istəyərdim. Vacibliyin nə dərəcədə böyük bir əhəmiyyət kəsb edir bu. Və böyük bir onkoloqlar ordusu var Azərbaycanda və onun əlbəttə ki, qabaqda gedən, öndə gedən elə bayraqları da bizim təmsil etdiyimiz Milli Onkologiya Mərkəzidir. Burada yaranan imkanlar, burada quraşdırılan ən son, ən müasir avadanlıq, biz çox qiymətli avadanlıqlar qoyubdur. Məsələn, bizim yeganə regionda, mən bildiyim qədər yeganə bir tip ocağıdır ki, bizdə nüvə təbabət mərkəzi yaradılıbdır. Başqa qonşu ölkələrdə bu yoxdur. Çox dəyərlidir, çox baxalıdır. Bizdə quraşdırılan başqa müayinələr üçün radioloji avadanlıqlar çox qiymətlidir. Ümumiyyətlə, kim bizi yolu düşübsə, onkologiyada gəlibdirsə, görübdür. Yəni, ən müasir binalar, ən müasir servis hamısı bizdə cəmləşibdir və rəhbərliyin səyi nəticəsində ən yüksək ixtisaslı həkimlər də elə burada cəmləşib, burada çalışırlar və həmin uğurdunu təmsil edirik biz burada. Süd vəzisi
təəssüf ki, cavanlaşır. Ümumiyyətlə çoxalır. Hər axırıncı 15 il ərzində təqribən 2 dəfə artıq sayı dünya üzrə artıbdır. Səbəbi bəllidirmi? Nəyə görə? Səbəbi biz onu əlaqələndiririk indiki həyat tərzi ilə. Çünki əsasən biz deməli araşdırmalar aparılanda elmi araşdırmalar aparılır və görürük ki ən çox bu xəstəliyə düçar olanlar məsələn şəhər əhalisidir. Bu nəyə görə belə olur? Şəhər əhalisi çünki onun yaşayış tərzi biraz fərqlənir. Daha sürətli, daha streslə, daha tez-tez rastlaşırlar. Ola bilsin ki, ekoloji burada faktor öz rolunu, böyük rolunu oynayır. Bunlar hamısı cəmləşərək bunu gətirir. Süd vəzisi xərçəngi çoxalır. Süd vəzisi xərçəngi cavanlaşır. Biz axır vaxtı görürük ki, 40 yaşından cavan qadınlarla rastlaşırıq ki, hansı ki süd vəzisi xərçənginə tutulublar. Amma nəyə görə bu olur? Çünki dediyim o faktorlar, o amillər öz rolunu oynayır. Amma əsasən əlbəttə ki, ən çox bu faktor, risk faktoru dediyimiz qruplar var. Bunlar adətən yaş götürəndə, yaş qruplarını götürəndə biz görürük ki, 40-60 yaş arasında olur. Nəyə görə? Çünki burada da əsasən biz bilirik ki, süd vəzisi qarmonaslı bir üzdür. Bu, artıq bu yaşda qadın orqanizmində elə bir dəyişikliklər gedir, qarmonal statusu elə dəyişilir ki, bu imkan verir. Yəni, qarmonal status zəifləməyə başladıqca bu xəstəliklər üzə çıxır və əsasən də ki, süd vəzisi qarmonaslı üzv olduğuna görə birinci növbədə süd vəzisini əziyyət çəkirlər. Ona görə müraciət edirlər. Kişilərdə də bunu demək lazımdır. Kişilərdə düzdür 8 dəfə statistika göstərir ki, 8 dəfə az qadınlarda. Amma kişilərdə də biz buna rast gəlirik. Hə, təəssüf olsun ki, qadınlardan fərqli olaraq kişilər öz səhhətlərinə biraz elə həssas deyirlər. Və ona görə də bizə gəlib onlar çatanda artıq ilkin mərhələləri keçmiş olurlar və bunlara da yardım göstərmək biraz çətin olur. Amma bugünkü veriliş nəyə görə mühümdür, nəyə görə təşəkkürümüzü bildiririk, qadınları səslənirik, qadınlara çağırışdır. İlkin mərhələlərdə siz müraciət edirsinizsə, artıq biz sizə kömək eləyə bilirik və tam sağalda bilirik. Baxmayaraq ki, bu xəstəliyin adı ağırdır, çətin gəlir, amma qorxuya salır. Amma biz, misal üçün, birinci mərhələdə əgər insanlar, qadınlarımız müraciət edirlər, süd vəzinin xərçəngin birinci mərhələsində müraciət edir, 98%-ində tam sağaltmaq olar, təmiz bu xəstəliklərdən qutar. Ona görə də bizim məqsədimiz, əsas məqsədimiz odur ki, ilkin mərhələdə, yəni erkən diaqnostika aparılsın. Qadınlar gözləməməlidirlər, yəni ki, nəsə baş versin, nəsə özlərində görsün. Biz hər yerdə bunu yorulmadan deyirik ki, hər bir qadın ildə ən azı bir dəfə özünü göstərməlidir, həkim mamoloqa göstərməlidir, müraciət etməlidir, süd vəzisini yoxlamalıdır. Şikayəti oldu, olmadı, narahatlığı oldu, olmadı, ondan asıl olmaq ildə bir dəfə. Birazdan bu haqda biraz geniş mənim kolleqam danışacaqdı. Elə bir avadanlıq bizdə quraşdırılıbdır ki, ən axırıncı son müasir avadanlıqlardır ki, əvvəllər biz əgər deyirdik ki, 40 yaşdan sonra ildə bir dəfə qadın müraciət edib, heç olmasa bir dəfə rengen mamografiya deyilən bir müayinə var. Xüsusi süd vəzisinə yönəlmiş rengenoloji bir müayinə keçməlidir. Artıq bizdə tomosintez qorulubdur. Rengen tomosintez qurğuları var ki, bizdəki onu artıq daha cavan qadınlarda da həmin o süd vəzisinin içində olan patologiyaları, narahatlıqları ayırmayı seçir. O haqda mənim dəyərli kolleqam biraz ətraflı danışacaqdır. Süd vəzisi haqqında, yəni mühümlüyü, mübarizənin mühümlüyü haqqında bu qədər. Doktor, bəlkə mulyaj üzərində biz göstərək. Biz xanımlar başa düşməliyik ki, süd vəzində nə baş verir? Sizin izahatınızı istəyəcəyik. Buyurun. Çox yaxşı ki, siz bugünkü günə hazırlaşıb belə bir mulyaj burada gətirib təqdim edirsiniz. Yəni, bunun üstündə daha dolğun məlumat vermək olar. Yəni, qadınlar biz həmişə deyirik, yəni, birinci müayinə eləməyə bacarmalıdırlar. Hər bir qadın bunu eləməyə bacarmalıdır. Əgər qız uşağı varsa ailədə, yəni ana, xala, nənə bunu uşaqlara da, artıq qızlara, qız uşaqlarına da izah eləməlidir və özü müayinəsini eləyə bilər. Nəyə diqqət yönəlməlidir birinci növbədə? Yəni, biz baxırıqsa süd vəzilərinə, birinci növbədə xarici görkəminə. Yəni, baxırıq süd vəzisi üzərində, dəridə, onun
gilənin özündə, qoltuq altında nəsə bir bizi narahat edən, şübhələndirən nəsə bir amil var mı ya yox? Baxırıq dəridə, dərisi hamardı mı? Dəridə qabarıq var mı? Bəlkə çöküntü var mı? Bunu görmək olar. Ümumiyyətlə, buna baxışdan sonra gilənin rənglərinə baxmaq lazımdır. Baxmaq lazımdır, süd vəzləri simetrikdir ya yox. Yəni, gilələr eyni istiqamətdədirlər ya yox, bəlkə fərqlidirlər. Bunun hamısına fikir vermək olar. Bunu hər bir qadın özü eləyə bilər. Güzgünün qabağında durub müayinələri aparmaq olar. Süd vəzisi qoşa üzdür. Yəni, sağ süd vəzisi var, sol süd vəzisi var. Sol yuxarı ətrafından sağ süd vəzisini əlləmək olar rahatlıq üçün. Ümumi baxışdan sonra baxmaq lazımdır ki, dərinin bəlkə hardasa rəngi solubdur, bəlkə hardasa rəngi qızarıbdır, bəlkə hardasa rəngi qaralıbdır. Buna baxmaq lazımdır. Dərinin üzərində baxmaq lazımdır səthinə vəziyyətdədir. Bəzən süd vəzisi xərçəngi, orada biz dediyimiz simptomlar var, açıq aydan görmək olur, təəssüf ki, əgər artıq da o mərhələlərə keçir ki, görürük ki, burada meydança simptomu biz deyirik. Yəni, süd vəzisinin dərisini biz hamısını əlləyəndə baxırıq ki, elastikdir, büküşlər əmələ gəlir, amma hansısa bir hissədə büküş əmələ gəlmir. Orada meydança yaranıbdır. Yəni, bərkimiş bir hissə deyə bilərik. Bərkimiş, artıq meydançadır. Bir, iki barmağımız, üç barmağımız arasına görəndə görürük, o sətki belə qalır elə, yəni dəyişməz qalır. Büküş əmələ gəlmir orada. Bu çox mühümdür. Nəyin hesabına olur? Çünki süd vəzinin, vəzin özü ilə dərin arasında biz adlandırıq kuper bağları var. Bunlar içərdən keçir. Elə bil ki, sanki armaturadır, karkas saxlayır, süd vəzisini saxlayır. Və süd vəzisinin şiş əmələ gələndə, şiş törənməsi əmələ gələndə, xərçəng olanda onu zədələyir deyə, özünə cəlb eləyir deyə, onda bunlar üzərində dəri çəkilir özünə və biz onun şahidi olur. Və yaxud da görə bilərik ki, limon qabığına oxşar, adı da elə adlanır limon qabığının simptomu. Yəni, biz görürük, hansı bir hissəsində elə bilsən ki, limon qabığıdır. Üzərinə baxırıq, eyni, birə-bir oxşuyur. Yəni, məsaməli, genişlənmiş məsaməli şəklində. Bəli, bunlar bizə imkan verir artıq şübhələnmək ki, burada nəsə bir problem var. Əlləmək lazımdır süd vəzisini. Əlləyənin zamanı sol yuxarı ətrafından sağı, sağla solu. Konsentrik bu nahiyyədə ətrafdan, periferiyadan başlayaraq mərkəzə belə əllənib barmağın ucunu ilə baxmaq lazımdır ki, nəsə hiss edirsiniz, var ya yox, ola bilsin ki, törəmələr var, ola bilsin ki, bunlar səthini siz hiss edirsiniz, hamardır, ola bilsin ki, əlinizin altında qaçır, yaxşı əlamətdir bu, xoş xəstəli şişin olmağı deməkdir. Yəni, bunlara fikir vermək lazımdır və mütləq gilələrin vəziyyətinə. Gilələri yüngül varı sıxmaq lazımdır, baxmaq lazımdır ki, gilədən ifrazat var ya yoxdur. Gilədən ifrazat varsa mütləq bunu gərək həkim mamoloqa bildirəsiniz. Xüsusi citoloji müayinə deyirlər buna. Yəni, hüceyrələr yoxlanılır, baxılır ki, o ifrazatın tərkibi nədir. Tərkibində nasıl olaraq bu, bizə çox böyük imkanlar verir o diaqnozu təyin eləmək. Qoltuq altına baxmaq lazımdır. Çünki ilkin, əgər süd vəzi xərçəngi yaranırsa, əksər hallarda ilkin biz metastaz dediyimiz, yəni yayılmağı, qoltuq altına olur, körpücü üstüsümü altına, üstünə, boyuna, bunlardan. Yəni, qollarını kəmər üstə qoyub bu vəziyyətdə, solla sağı, sağla sol, qoltuq altına əlləmək lazımdır ki, baxmaq, barmağıza nəsə dəyir və yoxdur. Bunu hər bir qadın özü bacarır, hər bir qadın bunu öz eləyər və bizim bunu həmişə yorulmadan deyirik ki, özünüzü yoxlayın, tez-tez yoxlayın, belə. Qalan işlər artıq bunun müayinəsi, daha həkim ixtisas tələb eləyir, onun təcrübəsi, biliyi, savadı. O haqda biz indi mənim dəyərli kolleqam da dəvət eləyəcəksiniz. Biraz ətraflı o söhbət eləyəcəkdir, çünki süd vəzisində həkim klinicist baxandan sonra ümumi vəziyyətin nə yerdədir, necədir, sonra biz ünvanlandırırıq bunu birinci növbədə həkim radioloqa. Həkim radioloq. İxtisasında olan həkim artıq burada rengen mamografik müayinələr aparır, tomosintez aparır, ultrasəs müayinəsi aparır ki, o haqda daha ətraflı, daha dolğun məlumatı, yəni əlbəttə ki, mütəxəssisimiz verə bilər. Bəli, bugün elə bizim studiyamızın həkim radioloq qonağı da olacaq. Qısa aradan sonra biz mütəxəssisimizi dəvət edəcəyik. Hansı müayinələrdə keçə bilər, əgər mamografiya onlara uyğun deyilsə?
Süd vəzi xərçənginin ən çox rast gəlinən nahiyə, qoltuqaltı nahiyə olan, yaxın olan bir nahiyədir. Bəziləri düşünür ki, süd vermə prosesi çox olub deyə süd vəzi xərçəngi olub. 2 yaşa qədər hər bir ana süd verməlidir. Yəni, o müqəddəs vəzifəsini yerinə yetirməlidir. Süd vəzi xərçəngindən danışırıq. Bütün oktyabr ayı ərzində də hər yerdə danışılacaq bir mövzudur süd vəzi xərçəngi. Əfsuslar olsun ki, danışıldığı qədər də bizim mütəxəssislərimiz qeyd edir ki, geniş yayılmış bir xəstəlikdir. Amma erkən diaqnostika çox önəmlidir. Bu xəstəliyə qalib gəlmək üçün odur ki, gəlin biz həkim radioloqumuzu da dəvət edək. Biz qeyd etdik ki, əllə müayinə öncə hər bir xanım özü əllə müayinə edərək onu aşkarlaya bilər. Daha sonra isə daha peşəkar müayinə üçün biz doktorlara müraciət edirik. Elə həkim radioloq Aysel Gəncəliyeva da studiyamızın qonağıdır. Buyurun. Hoş gəlmişsiniz Aysel xanım, hoş gördük sizi. İndi sizin baxış bucağından biz süd vəzi xərçəngini dəyərləndirək və bu zaman hansı müayinələr edilir bu haqda buyurun. Doktorumuz da qeyd elədiyimiz kimi oktyabr ayındayıq. Süd vəzi xərçəngi ilə mübarizə ayıdır. Oktyabr ayında biz qadınlarımızı süd vəzi xərçənginin gedişatı, əlamətləri haqqında daha geniş məlumat veririk, marifləndiririk və əsasən də xəstəliyə qalib gəlməyin yeganə yolun erkən diaqnostika olduğunu vurğuluyuruq, təbliğ edirik. Süd vəzi xərçənginin erkən diaqnostikasını dedikdə biz nəyi nəzərdə tuturuq? İlk öncə əlbəttə ki, kolegam qeyd elədiyi kimi öz-özünə müayinədir. Hər bir xanımın ayda bir dəfə aparmalı olduğu öz-özünə müayinə metodlarıdır. Daha sonra həkim mamoloqun konsultasiyası və əlbəttə ki, 35 yaşdan sonra başlayaraq mamografiya müayinəsi. Aha, burada yaş önəmlidir. Niyə məhz 35 yaşdan sonra məsləhət olunur mamografiya müayinəsi? Bəzi ədəbiyyatlarda 40 yaş qeyd olunub, amma müasir dövrdə avadanlığın, hər şeyin inkişaf, tibbin inkişaf elədiyi bir dövrdə artıq daha cavan xanımlar da mamografiya müayinəsindən keçə bilər. Bundan ötürü 3D mamografiya adlandırdığımız tomosintez müayinəsi mövcuddur. Mərkəzimizdə quraşdırılmış ən son yeni mamograf tomosintez vasitəsilə biz daha cavan xanımları 35 yaşdan belə başlayaraq mamografiya müayinəsini icra edə bilərik. 35 yaşa qədər olan xanımlar niyə mamografiya informativ olmur? Çünki cavan xanımların süd vəzlərdə vəz toxuması, fibroz toxuması üstünlük təşkil etdiyinə görə süd vəzləri belə deyək sıx süd vəzləri aid olurlar və sıx süd vəzlərinin müayinəsində rengen müayinənin informativliyi daha aşağı olur və biz bu yaş xanımları daha çox süd vəzlərinin diaqnostikasında ultrasəs müayinəsini tövsiyə edirik. Belə deyək, qızlarımız, qız uşaqlarımız adət halı gördüyü başlayan gündən anaları, yaxınları onların süd vəzlərini daim nəzarətdə saxlamadılar, diqqətli olmalılar. İnkişafına, simetriya, asimetriya bunları hamısına fikir verməlidirlər və artıq 18-20 yaşdan başlayaraq ildə bir dəfə olmaqla mütləq süd vəzi ultrasəs müayinəsindən keçməlidirlər xanımlarımız. Və 35 yaşa çatdıqda isə süd vəzinin ultrasəs müayinəsinə, mamografiya müayinəsinə, daha dəqiq desək, tomosintez müayinəsi də əlavə olunur. Deyək ki, 35 yaşına qədər bu əlamətlər görünməkdədir. O zaman hansı müayinələrdən keçə bilər, əgər mamografiya onlara uyğun deyilsə? 35 yaşa qədər olan xanımlarımız öz-özünə müayinə zamanı süd vəzlərdə hər hansı bir normadan qırağa çıxan bir dəyişiklik, patoloji bir düyün, törəmə aşkar etdikdə ilk öncə həkim mamoloqa müraciət eləməlidirlər. Həkim mamoloqun baxışından sonra, palpator baxışdan sonra, kliniki müayinələrdən sonra xəstələrimiz ultrasəs müayinəsinə göndərilir. Ultrasəs müayinəsi zamanı heç bir patologiya aşkar olunmadığı zaman, belə deyək, bəzən xanımlarımız süd vəzində ağrı hiss edirlər, amma müayinələrdən keçdikdə heç bir patologiya, yəni onkoloji bir proses aşkar olunmur və bu ağrılar mastodiniya dediyimiz daha çox sinir mənşəli, əzələ mənşəli, disqarmonal dəyişikliklər nəticəsində baş verən ağrılar səbəbi ola bilər və bu halda biz xanımları illik rutin müayinələrə göndəririk.
Lakin ultrasəs müayinəsi zamanı Cavan xanımın südvəsində hər hansı bir xərçəngə şübhəli bir döyün aşkar olunduğu halda biz artıq yaş fərqi olmadan tomosintez müayinəsini icra edirik. Hətta 20 yaşda da belə südvəzi xərçəngi diaqnoz qoyduğumuz xəstələrimiz var. Niyə mamografiya müayinəsi belə önəmlidir? Yəni nə qədər sadə səslənsə də südvəzlərin rentgenoloji müayinəsi, amma olduqca informativ, spesifikliyi yüksək, həssaslığı yüksək olan bir müayinə metodudur. Çünki mamografiya müayinəsi zamanı biz südvəzi xərçəngini belə deyək, 0-cı lap erkən mərhələdə aşkar etməyə qadirdir bu müayinə. Bəzi xərçəng növləri erkən mərhələdə özlərini törəmə kimi yox, mikrokalsinatlar toplusuyla biruzə verirlər və bu kalsi duzlarından toz kimi şəklində rentgenoqramada gördüyümüz bu dəyişikliklər xərçəngin erkən mərhələsi ola bilər və bunları yalnız mamografiya müayinəsi aşkar edir. O səbəbdən də bütün dünyada südvəzi xərçəngini erkən mərhələdə aşkar etməkdən ötürü mamografiya müayinəsi qızıl standart metod kimi qəbul olunub. Bəli, biz hazırda monitorda görürük, onu bir sizin izah etməyinizi istəyəcəm. Monitorda gördüyümüz mamogramamız çap proyekt çəkilən mamogrammadır. Ümumiyyətlə, südvəzlər mamografiya zamanı iki proyeksiyada müayinə olunur, düz və çəp. Bu gördüyümüz daha informativ olan çəp proyeksiyadır. Burada biz həm südvəz toxumasını, həm də aksilər nahiyəni çox rahat şəkildə vizualizə edirik. Və südvəzdə aşkar olunan bu iri ölçülü, kürəvari formalı düyünlü törəmə sadə bir fibroadenomadır. Cərrahi əməliyyatla çıxarılacaq bir düyündür. Onkoloji riski az daşıyan bir törəmədir. 2%-dən az daşıyan bir törəmədir. Lakin bu təqdim olunan mamogrammada yuxarıda təqdim olunan düyün artıq bədxəsəli bir düyün əlamətlərini daşıyır. Həm görünüşünə görə, həm intensivliyinə görə, həm ətraf toxumalarda yaratdığı distorsiyaya, belə deyək, dəyişikliklərə görə, həm də dəridə diqqətlə baxsaq, dəridə deformasiya, qabarıqlıq, nahamarlıq var və bunlar hamısı da xərçəngin əlamətləri olaraq biz bunları xərçəng kimi qiymətləndiririk bu düyünləri. Digər bir rəsmimiz var, buyurun. Bu xanımımızda da sağ südvəzisində yuxarı xarici kvadrantında haradasa 2 cm ölçülü bir patoloji törəmə aşkar olunur. Mamogrammada biz südvəzlərdən də əlavə qoltuqaltı limfa düyünləri də qiymətləndiririk. Onlarda hər hansı bir ikincili dəyişiklikləri olub-olmaması aydın etmək üçün yan proyeksiyada da mamogramma çəkilir. Heç olurmu ki, limfa düyünlərində olan problem məhz xanımları qorxudur? Məsəl üçün, bax, bu xanımda da sizin sözünüzə güvən. Xanım özündəki qoltuq altında dəyişilmiş o kürəvari törəmə, yuxarıda gördüyümüz törəməyə görə müraciət eləyib, südvəzində bir ağrılı bir törəmə hiss eləyib və biz müayinə etdikdə görürük ki, bu dəyişilmiş artıq ikincili dəyişilmiş bir limfa düyünüdür və buna müvafiq olaraq südvəzin daha dərində, gilənin üstündə patoloji bir xərçəng düyünü aşkar edirik və hər ikisi eyni zamanda özünü göstərib. Bəli, o limfa düyünün dəyişilməsində, patoloji dəyişilməsində də səbəb həmin o xərçəng düyünüdür. Burada da artıq görürük ki, xərçəng düyünü dəridə kəskin deformasiya, içəri batma, dartılma, retraksiya dediyimiz gilənin də içəri dartılma olmasına səbəb olur. Bayaq doktor qeyd elədi, o həmin o fibroz atmalar patoloji prosesə cəlb olunduqda artıq onlar yığılmağa başlayır və dərini, giləni daha içəri dartılır və bu da xəstələrimiz üçün bir əlamət olaraq qiymətləndirilməlidir. Özündə bu dəyişiklikləri aşkar etdikləri zaman bu biraz gecikmiş xərçəng sayılır. Nə mənada gecikmiş? Artıq törəmə var, 1-2 cm yaxın, artıq limfa düyünlərində də dəyişiklik var və bütün bu dəyişikliklərdən öncə bu xərçəngi aşkar etməyin yeganə yolu erkən müayinədir, erkən profilaktik, özündə heç bir şikayəti, heç bir kliniki əlaməti olmadığı zaman belə müayinələrdən keçməkləridir. Çünki biz həmin zaman xərçəngi daha kiçik ölçüdə, heç bir yerə fəsad vermədən, heç bir digər orqanları zədələmədən aşkar etməyə qabiliyyətindəyik. Nəticələrdən gördük ki, südvəzi xərçəngi müxtəlif yerlərdə ola bilər. Bəli. Ona görə mən istəyərdim bu mülyaj üzərində siz daha aydın göstərəsiniz ki, haralarda baş verə bilər və ən əsas xanımlar bir əllə müayinə zamanı haralara diqqət mərkəzində olmalıdır. Buyurun. Deməli, südvəzi xərçənginin ən çox rast gəlinən nahiyə yuxarı xarici kvadrant dediyimiz qoltuqaltı nahiyə olan, yaxın olan bir nahiyədir. Bu sağ südvəzi kimi bunu götürsək, gilə və yuxarı xarici kvadrantı ən çox xərçəngin rast gəlinən nahiyə bura sayılır. Xərçəng həm axarlardan, bu gördüyünüz nazik belə deyək, kanallardan, həm də bu paycıqlardan əmələ gələ bilir və əlbəttə ki, birləşdirici toxumadan da çox az faiz olsa da, amma rast gəlinir. Daha çox axarlardan inkişaf edir südvəzi xərçəngi.
Ve hanımlarımız muayene zamanı mütləq parmakların ucları vasitəsilə ince toxunuşlarla yuxarı xarici kvadratlardan başlayaraq giləyə doğru, həmçinin də gilədən periferiyaya doğru dairəvi şəkillərlə və yaxud da xət şəkildə süd vəzlərini müayinə etməlidirlər. Giləyə fikir verməlidirlər, giləli yavaşca sıxmalıdırlar, ifrazatın olub-olmamasına fikir verməlidirlər. Və beləliklə, daha süd vəzlə mamografiya müayinəsini etdikdən sonra bəzən olur ki, xanımların süd vəzlərində deyil, bir qədər periferiyada yerləşmiş bir düyünlər var və mamogramanın müayinəsi zamanı onlar mamogramada əks olunmaya bilərlər. Bundan ötürü biz artıq xanımları ultrasəs müayinəsinə və süd vəzlərinin kontrastlı MRT müayinəsinə yönləndiririk. Belə deyək, bu hər üç müayinə bir-birini tamamlayaraq süd vəzi haqqında daha dolğun məlumat verir bizə. Bir də bizim xanımlarımızın qorxduğu bir məqam var ki, görürsən bu müayinələr daha da orada olan törəmələrə bir təsir göstərməz, daha da böyütməz ki? Tamamilə düz vurğuluyorsunuz. Bizə müraciət edən xanımlarımızın əksəriyyəti mamografiya müayinəsinə keçməkdən çəkinirlər. Əsaslandırırlar proseduranın ağırlı olması ilə. Amma buradan xanımlarımıza səslənmək istəyirəm ki, bizim mərkəzimizdə quraşdırılmış ən müasir mamograf aparatlarında süd vəzlərini çox sıxmağa ehtiyac duymuruq. Yəni buna heç bir ehtiyac yoxdur. Bir qədər süd vəzlərinin hərəkətsizliyini təmin etməkdən ötürü cüzi kompressiya icra olunur və beləliklə görüntülər əldə edirik. Və müayinə zamanı hiss elədikləri yüngül diskomfort müayinə bitdikdən sonra 5-10 dəqiqə sonra keçib gedir. Və bizim müayinə zamanı süd vəzləri sıxmağımız və yaxud da hər hansı bir palpasiya zamanı süd vəzləri necə deyim, biz görürük zədələdiyimiz, bəli, heç bir fəsadə gətirib çıxartmır. Gördüyünüz kimi xanımlarımız çox rahat şəkildə bizdə müayinə olunurlar. Bu icra etdiyimiz tomosintez müayinəsidir. Cavan xanımlara daha çox önərilir bu müayinə. Bayaq dediyim kimi sıx süd vəzləri sahib olan xanımlar ümumiyyətlə risk qrupuna aiddirlər. Artıq süd vəzlərinin sıxlığı müstəqil bir risk faktoru kimi qiymətləndirilir. Və xanımların süd vəzləri sıxdırsa, onlar müayinələrdən daha tez-tez keçməlidirlər və süd vəzlərinin diaqnostikasında tomosintez və kontrastlı MRT kimi müayinələrə üstünlük verilməlidir. Süd vəzinin sıxlığı deyəndə bizə bir o qədər aydın olmur. Yəni sıxlıq deyəndə nə nəzərdə tutulur? Süd vəzlərinin sıxlığı nə xəstə əllə müayinə zamanı, nə də həkim palpasiya zamanı təyin edə bilmir. Yalnız mamografiya müayinəsindən keçdikdə siz süd vəzləri sıxlığı haqqında məlumat ala bilərsiniz. Buna deyirik mamografik süd vəzi sıxlığı. Mamografik süd vəzi sıxlığı xanımların necə ki simaları fərqli olur, süd vəzlərinin quruluşları da fərqlidir və 4 dənə böyük qrupa bölünür. Birinci, ikinci qrupa aid olan xanımların süd vəzlərinin daha çox pi toxuması üstünlük təşkil edir. Üçüncü, dördüncü qrupa aid olan xanımlar sıx süd vəzləri dediyimiz süd vəzləri sahib olur. Və sıx süd vəzləri olan xanımlarda xərçəngin rast gəlmə tezliyi digər xanımlara nisbətən 2-3 dəfə artıqdır. Və bu xanımlar müayinələrdən daha tez-tez, daha sıx keçməlidir. Təşəkkür edirik. Buyurun, əyləşin. Biz birlikdə, Əmirxan doktorla da birlikdə söhbətimizi davam etdirək. Doktor, risk faktorlarından danışdıq. Daha bir xanımlar arasında geniş yayılmış fikri sizə söyləmək istəyirəm. Süd vermə prosesi. Bəziləri düşünür ki, süd vermə prosesi çox olub deyə süd vəzi xərçəngi olub, bəziləri isə düşünür ki, süd vermədiyinə görə belə oldu. Ümumiyyətlə, rol oynayır mı? Əlbəttə, rol oynayır. Əhali arasında təəssüf ki, bəzi miflər var və bu miflərinə yapışıb dayanıblar, elə əl çəkmək istəmirlər. Amma bugünkü bizim müasir yanaşmağımız o mifləri darmadağın eləyə bilər. Məsələn, cürbəcür fobiyalar var, qorxular var qadınların arasında. Mənim qonşumda belə olubdur, mənim qohumumda belə olubdur. Ora müraciət elib, belə eliblər, ora gedib döşünü kəsiblər. Belə söhbətlərə biz tez-tez rast gəlirik. Birinci növbədə mamoloq. İlkin qəbulu biz aparırıq, xanımlar bizə müraciət edir. Klinisiz mamoloq dinləyir, qulaq asır. Bəzən təbəssümü gizlədə bilmirik, danışırıq, izah edirik, çalışırıq ki, o qorxulardan, o fobiyalardan uzaqlaşdıraq mümkün qədər, aydınlıq gətirək bütün məsələləri. Biz çalışırıq, onlara çatdıraq. Süd vermə, yəni bu elə bir miflərdən biridir, elə bir fobiyalardan biridir. Əksər hallarda biz görürük ki, hiss edirik ki, cavan qadınlar çalışırlar, az süd versinlər. Bəli. Müəyyən estetik tələblərinə görə, özlərinə qarşı olan estetik tələblərinə görə çalışırlar, düzgün deyil, süd verilməlidir. Süd vəzisi üzvünün ümumiyyətlə birinci funksiyası ilə qadına yaraşıq verməkdən başqa birinci növbədə bu ana olur,
bu uşağı qidalandırmalıdır. Bu məqsədlə süd vəsi öz funksiyasını yetirməlidir, süd ifrazı olmalıdır. Artıq o doğuşa yaxın artıq o süd vəsi o vəziyyətə düşür ki, süd istehsal olunur və südü verməlidir. Süd vəzisi işləməlidir. Biz bilirik ki, hansısa bir üz əgər işləmirsə, funksiyasını yerinə yetirmirsə, tədricən o sonur, sönür və ümumiyyətlə məhv ola bilir. Ona görə süd verməlidir. Biz tövsiyələrimiz belədir ki, 2 yaşa qədər uşağın süd verilməlidir. Əgər süd varsa çalışmaq lazımdır vermək, laktasiya dövrünü kəsməmək mümkündür. Yox, əgər nəsə əks göstəriş varsa, yox, xanımın özünün nəsə bir xəstəliyi var, ola bilsin infeksion xəstəliyi var ki, hansı ki o laktasiya bariyerini aşır, südlə uşağa keçə bilər, o zaman əlbəttə çalışırıq ona izah edir və uşağı yəni bu südlə qidalanmadan kəsmək. Amma belə normada 2 yaşa qədər, 2 yaşdan çox düzgün olmazdı. 2 yaşa qədər hər bir ana süd verməlidir. Yəni onun müqəddəs vəzifəsidir, yerinə yetirməlidir, bunu etməlidir uşaqdan ötürü. Başqa-başqa cürbəcür, yəni söhbətimizdə buna toxunmuşuqsa deməliyəm, kollegam burada danışanda avadanlıqdan danışdı. Həqiqətən də bizim mərkəzdə yerləşdirilən avadanlıq çox qiymətlidir, çox baxalı avadanlıqdır. Və bu nədən ötürü yerləşdirilibdir? Biz sizə minnətdarıq ki, bizi dəvət eləməsiniz, siz bugünkü söhbəti bu studiyada aparırıq. Biz istəyirik cəmaata yaxın olaq. Məqsədimiz odur, gəlirik ona, çalışırıq ki, izah eləyin. Baxın, çox yerdə, dünyanın çox yerində belə bir diqqətinizi yönəltmək istəyirəm. Mən özüm üçün bundan fikir vermişəm, bölüşmək istəyirəm fikirlərimlə. Mamoloji mərkəzlər yaranır, yəni süd vəzi probleminə. Mamoloji mərkəzlər, onkoloji mərkəzlər. Bizim amma Milli Onkologiya Mərkəzinin tərkibində yaradılan tamamilə təzə bir struktur, böyük bir bölmə. Bunun adına fikir verin. Qadınlarda şiş önü xəstəliklərin müayinəsi, diaqnostikası və müalicəsi, şiş önü. Aha. Bu burada adında vurğulanır. Yəni ora qədər önü, olan bir mərhələ. Bəli, yəni bu şiş önü, yəni qadınlar qorxmasın ki, getməsin ki, məndə şiş var, ona gəl. Ona qədər getməlidirlər, ona qədər müraciət eləməlidirlər. Ona qədər mənim dəyərli kolleqam qeyd etdi ki, ildə bir dəfə hər bir qadın, qız uşağı olsun, hətta buluğuna çatdırsa artıq onu valideynləri qorxma havası gətirməlidir. Bəzi xərçəngində digər xanımların qorxduğu məsələ onların uşaqlıq yolunda və yaxud yumurtalıqda eyni problemi yaşamaqlardır. Bəzən bir müayinə bir həyatı qurtarmaq üçün yetər. Erkən müayinə həyat xilas edir. Birdən əməliyyatın ortasında mən ayılaram, onda nə olacaq? Ən birinci sual ki, doktor, olar ki, mən birdən yatmaram. Biz süd vəzi xərçəngi haqqında danışırıq və artıq söhbətimizin o yerindəyik ki, diaqnostikasından danışdıq. İndi isə müalicə və hansı hallarda artıq əməliyyata üst tuturuq, onlardan danışacaq. Buyurun, doktor. Süd vəzi xərçənginin müalicəsində çox mühüm biz yana nəyə əsaslanıb o strategiyanı seçirik. Süd vəzi xərçənginin mərhələsindirmə aparılmalıdır. Mərhələsindən asılı olaraq ona bu və yaxud digər bir müalicə növü aparılır. Əsasən süd vəzi xərçənginə qarşı aparılan müalicələrin sadalama, yəni burada birinci növbədə ilk birinci düşənməlik cərrahi müalicə, ikincisi kimyəvi terapiya və şua müalicəsi. Son zamanlar biz artıq yəni tip yerində durmur, inkişaf edir. O cümlədən hər sahəsində inkişafını biz bunu görürük. O cümlədən farmasevtikada da, farmakologiyada da təzə dərmanlar üzə çıxır, qarmanal müalicələrdə üstünlük veririk. Birinci növbədə çalışırıq süd vəzinin cərrahi müalicəsinə yönəldirik. O da dediyim kimi, əgər ilk mərhələlərdə müraciət edirsə, əgər yayılmağı yoxdursa, süd vəzi xərçəngi belə bir xəstəlikdir ki, bu bütün bədəni generalizasiya edir, yəni başqa üzvlərə kök atır, bütün bədənə, bütün orqanizma təsiri var. Və biz baxmalıyıq o mərhələndirmədə
bizə kömək dayaq duran elə bizim diaqnoz həkimlərimizdir ki, ultrasəs müayinəsi, radioloji müayinələr aparır. Onlar bizə o imkanı verir. Onlar bizə o imkanı yaradır ki, biz mərhələni düzgün təyin edək. Şişin ölçüsündən asılı olaraq, şişin yayılmağından yanı əsas gözlədiyimiz yerlərə, hədəflərə hara yayıla bilər. Onların vəziyyətindən olaraq tomosintez, rentgen mamografiya, ultrasəs müayinəsi və digər müayinələr o cümlədən o biri üzvləri də, üzvlər sistemlərini də yoxluyuruq. Ağciyər nə vəziyyətdədir, qaraciyər nə vəziyyətdədir, bunlar sümüklər nə vəziyyətdədir. Ümumiyyətlə, qanın ümumi göstəriciləri, biokimyəvi göstəriciləri, bunları hamısını bir yerdə cəlb edib baxırıq və onun əsasında mərhələ qoyur. İlkin mərhələləri də birinci növbədə cərrah həmlə. Burada biz gəlib, təzdən gəlirik, bir dənə də mifət gəlib toxunuruq ki, əgər xərçəngdirsə, süd vəzisi deməli üzvü götürüləcəkdir. Flan kəs getdi, döşünü kəsdilər. Vəsmən kəs getdi, döşünü kəsdilər. Ora getməyin, orada döşünüzü kəsəcəklər. Bu, böyük bir yanlışdır. 92-ci ildə, səhv etmirəmsə, onkoloqlar süd vəzisinin xərçəngində klassik olan bir əməliyyat var, radikal mastektomiya deyirlər. Həmin o əməliyyatın Holsted tərəfindən birinci dəfə o təqdim olunmuşdu və bütün dünya bunu eləyirdi, 100 illiyini keçirdiblər. Təsəvvür edin, 100 il eyni əməliyyatı, bütün dünya üzrə eyni əməliyyatı olunur. 100 ildə heç bir... Amma artıq o 100 il, 92-ci ildən sonra, əsasən də 2000-ci ildən başlayaraq, dünya protokollarında, yəni bizim istisna olmur bizim müəssisəmizdə, Milli Onkologiya Mərkəzi müalicədə həmin o protokollara uyğun olaraq əməliyyat tapar. O, yəni, Əmirxan doktor istədi ki, bu əməliyyatı eləsin, yox. Yəni, Hüseyin müəllim istədi ki, bu müalicəni aparsın, bu dərmanı versin, yox. Artıq elə də öyle. Yəni, bütün o müalicəmiz, planımız, bunlar hamısı nəzarət olunur, hamısı yəni baxılır, yoxlanılır, araşdırılır nə dərəcədə və hansısa bir həkim, misal üçün Allah uzaq eləsin, haradasa bir səhv bıraxsa, o biri tərəfdən o biri mütəxəssis o səhvi görür və vaxtında çalışır o səhvi düzəltmək, o aradan götürmək ki, müalicəsi düzgün aparılsın. Və həmin o protokollar üzərində müalicələr qurulur, həmin protokollar üzrə həmin əməliyyat New York'da da olur, Moskvada da olur, İstanbul'da da olur, o cümlədən Bakıda da olur. Həmin, əgər ilkin mərhələdirsə, bizim artıq elə avadanlığımız var, elə imkanlarımız var ki, misal üçün bizim mərkəzdə radioloji avadanlıq var, sürətləndirici, nüvə sürətləndiriciləri ki, bunlar Amerika firmasının variantı çox-çox böyük qiymətlərə gətirib, rəhbərimiz çalışıbdır, bunu gətirib, bizə yerləşdirib. Onların köməyi ilə əvvəllər o imkanlar bizdə yox idi. Biz üz qurucu əməliyyatlar apara bilirik bizim mərkəzdə. Yəni, mütləq də ölü süd vəzisi getsin. Cavan qadınlar istər, cavan istər, yaşlı xanım həmişə istəyər ki, süd vəzisi yerində olsun. O, özünü xanım kimi hiss eləsin, görsün. Və o imkanlar bizdə var. Artıq biz döşü götürmürük. Yəni, zədələnmiş hissəni götürərək, sonradan şualanma aparmaq, sonradan dərman müalicəsi, xüsusi dərman müalicəsi aparmaq. Və həmin effekti görmək nəyə ki, biz bundan 50 il bundan əvvəl elədiyimiz o döşü götürmək əməliyyatı ilə. Ona görə bu bir mifdir. Ona görə də biz çalışırıq ki, ilkin mərhələlərdə təyin olsun ki, xəstələr də bizdən məmnun qalsın. Bizdən əlavə, yəni müalicələrindən məmnun olsun, küsməsinlər özlərinə, qapanmasınlar özlərinə. Çünki qadın elə bir məhluqdur, döşünü götürdün, özünə qapanır, depresiyalar, nevrozlar. Və artıq o belə hiss edir ki, artıq bunu həyata sona çatırdı. Qaldı ki, bizdə elə xəstələr var, mənim özümün şəxsi müşahidəmdir ki, 40 il bundan əvvəl əməliyyat olunan indi, onda gəlmişdi, bizə hələ ailə qurmamışdı, indi evladı da olub, nəvəsi də olub, hələ onun xeyir işini də görməyə çalışır. Vaxtında müraciət eləmək lazımdır. Bizim əsas gəlməyə, bizə doktorla bir yerdə gəldiyimiz kolleqoya əsas və sizin çalışdığınız budur ki, bugünkü gündə biz əziz tamaşaçılara, izləyicilərə çatdıraq ki, vaxtında, hər bir işi vaxtında görməkdir. O cümlədən də birinci növbədə süd vəzi xərçəng. Doktor, bu süd vəzinin ümumilikdə götürülməsi ki, məsələsi var. Bunu bəzi xanımlar özləri istəyir. Asil xanım, sizin fikrinizi soruşacağım. Çünki onlar metastaz məsələsindən qorxurlar. Yenidən yaranacaqmı, olacaqmı? Təkrar metastaz olub sizə yenə müayinəyə gələnlər nə qədərdir? Varmı belə pasiyentlər? Əgər xanımın anamnezində süd vəzi xərçəngi varsa, o xanım digər xanımlara nisbətən daha böyük risk qrupuna aiddir. Yəni, təzədən xərçəngin yaranma riskini özündə daşıyır.
O ki qaldı həmin süd vəzində yaranmasını və ya digər süd vəzində yaranmasını. Yəni bunu heç kim deyə bilməz və qabaqcadan heç kim bunu proqnozlaşdıra bilməz ki, sırf əməliyyat olunmuş süd vəzində təzədən xərçəng əmələ gələ bilər. Düzdür. Çapıq nahiyəsində bəzən bir müddətdən sonra, bir neçə ildən sonra retsidiv adlandırdığımız, yəni təzədən şişin əmələ gəlmə kimi qorxusu var. Bundan ötürü yalnız müayinələrdən vaxtı-vaxtında keçməklər önəmlidir. Əgər pasiyentlərimiz, əməliyyat olunmuş xanımlarımız, süd vəzi xərçənginə görə əməliyyat, kimya, şua terapiya alınmış xanımlarımız mütəmadi olaraq yoxlamalardan keçməlidirlər. Necə ki, heç bir patologiya olmayan sağlam xanımlarda keçirlər ildə bir dəfə. Onlar daha tez-tez, daha sıx müayinələrdən keçməkləri nəticəsində biz həmin o sizin dediyiniz ikincili dəyişikliklərin və yaxud da yenidən xərçəngin əmələ gəlməsinin qarşısını daha öncədən almış olarıq. Bayaq doktor dediyi bir məsələyə toxunmaq istəyirəm, süd vəzi qoruyucu əməliyyatlara. Artıq müasir zamanlarda o qədər tibb inkişaf edib ki, biz bəzi əllənməyən törəmələri belə, yəni mamografiya müayinəsi zaman aşkar etdiyimiz yalnız kalsinat toplusundan və yaxud da 1 sm-dən kiçik olan belə törəmələri, hansılar ki, cərrah əllə hiss eləyə bilmir və əməliyyat zamanı onu o süd vəzi daxilində tapmaq çətinlik çəkir. Həmin süd vəziləri əməliyyat öncəsi işarələnməsinə aparırıq. Həmin o patoloji sahəyə xüsusi nazik tellər yerləşdiririk və o tel vasitəsilə cərrahlarımız əməliyyat zamanı həmin o patoloji sahəni tapır və süd vəziləri az travma yetirərək daha az sağlam toxumadan götürmək şərti ilə o həmin törəməni patoloji sahəyə çıxardılmış olur. Beləliklə, xanımlar daha az estetik cəhətdən daha az travma yaşayırlar. Bir tamaşaçı sualı var. Xanım 5 il öncə süd vəzi xərçənginə əziyyət çəkib və süd vəzi tamamilə götürülüb. İndi isə qeyd edir ki, həmin tərəfdə qolunda şişkinlik və ağrı hiss edir. Bu nədən asılı ola bilər, səbəb nə ola bilər? Bilirsiniz, biz indi çalışırıq, bayaqdan həmin o söhbətin ardı olaraq gətirim, elə doktor da onu vurguladı ki, biz çalışırıq indi xəstələr erkən müraciət eləsin, ilkin mərhələrə olsun və bunlara üz qoruyucu əməliyyatlar aparaq. Üz qoruyucu aparılan əməliyyat zamanı, dəyərli kolleqam dediyim kimi, orada daha az cərrahi travma olur, daha az zədələnir toxumalar. Amma mastektomiya dediyimiz həmin o əməliyyat ki, süd vəzi götürülür. O zaman klasik mastektomiya biz deyəndə, əgər süd vəzi götürülürsə, orada süd vəzi ilə yanaşı, süd vəzinin təyin olunmuş əlbəttə əməliyyatdan qabaq, təyin olunmuş o limfa düyünlər, oradan zədələnmiş limfa düyünlər götürülür qoltuq altından. Həmin o düyünlər ki, o limfatik, biz dediyimiz o limfatik damarların üzərində yerləşibdir və o zaman orada əməliyyatdan sonra çapıq toxuması yarandığına görə həmin o damarlar ola bilsin ki, cəlb olunur ona və artıq o yuxarı ətrafda, zədələnmiş tərəfdə, əməliyyat olan tərəfdə limfariyanın axını pozulur. Yəni, yuxarı ətrafa həmin o limfa gedir, çatır, amma qaydanda o həmin o nahiyyədəki çapıq toxuması yaranıbdır, onun qarşısı alınır və çətinliklə keçir. Onun nəticəsində ödəm, şişkinlik yaranır. Buna qarşı da bizdə, yəni bizim mütəxəssislərimiz var ki, hansı ki bundan mübarizə aparılır. Müəyyən fizioterapevtik deməli, dərman müalicəsi, fizioterapevtik prosedurlarla bunun qarşısını ala bilirlər. Müəyyən tövsiyələrimiz olur ki, əməliyyatdan dərhal sonra tibbi gimnastika eləyirlər. Bunu tövsiyə eləyirik ki, bu həmin o ətraf işləsin, həmin o durğunluq orada əmələ gəlməsin. Durğunluqdur. Limfanın durğunluğu nəticəsində həmin orada ödəm yaranır və ağır hallarda əlbəttə ki, biz cərrah angioloqları buna cəlb edirik ki, damarların üzərində əməliyyatları, amma elə hallar çox nadir olur bizdə. Və düşünürəm ki, o xanım müraciət etsə, biz ona baxıb, buradan elə səslənirəm üzümü o xanımı, o xəstənizə müraciət edəm ki, bizə gəlsin, bizdə yana elə bir mütəxəssis var ki, hansı ki, sırf bu problemlə məşğul olur. Həll edir. Bir də süd vəzi xərçəngində digər xanımların qorxduğu məsələ onların uşaqlıq yolunda və yaxud yumurtalıqda eyni problemi yaşamaqlardır. Yəni, bir-birindən əlaqəlidir deyirlər. Çox düzgün vurguladınız. Mən o mövzuya toxunmaq istəyirdim. Bizim şöbənin yenə də adını vurgulamaq istəyirəm. Adından bəllidir ki, qadınlarda olan şiş önü xəstəliklər. Şiş önü xəstəliklər bu demək deyil ki, yalnız süd vəzi xəstəlikləri. Qadınlarda olan bütün xəstəliklər. Yəni, bizdə süd vəzi ilə yanaşı, bilirsiniz ki, çox böyük bunun əhəmiyyəti var. Qarmon asılı üzlərdir, ginekoloji sferi. Bunlar mütləq bizim ginekoloqlarımız çalışır. Onu demək lazımdır ki,
Ginekoloji xəstəliklər, o cümlədən bəd xəstəlik, xərçəngi, uşaqlığın, yumurtalığın, uşaqlıq boynunda bunlar da tez-tez rast gələn patologiyadır. Yəni süd vəzindən sonra bu, ikinci yerdə bunlar dururlar. Uşaqlıq boynu xərçəngi, yumurtalıqlar, uşaqlığın özündə. Biz apardığımız müalicələr onlar da təsir eləyir uşaqlığın endometriyasına içinə. Bunlar hamısı ona görə bizdə böyük bir şöbəmizin içində bir qurum var, ginekoloqlar. Bundan yanaşı endokrinoloqlar. Qalxanvari vəziyyətinə baxmırlar ki, bunda nə xəstəlikli yanaşı ola bilər. Çünki dolayısıyla hamısının bunun süd vəzinə təsiri var. Tərsinə, süd vəzində olan proseslər bunlara təsir edir. Ümumiyyətlə, hər bir qadın məsləhət görərdim, gəlsin. Yəni, bizim məhsənin qapısından içəri girən qadın, hər bir insan qapısını açıb içəri girəndə görür ki, bütün kollektiv, həkimlərdən başlayaraq da kiçik tibb işçisinə kimi orta tibb, gülər üzlü personal, biz sizin qulluğunuzdayız, biz sizin xidmətinizdəyik. Oktyabr ayını fürsət bilib mütləq yoxlamalardan keçsinlər. Mən bir həkim diaqnost kimi buradan hər bir xanıma səslənərək onu demək istəyirəm ki, bəzən bir müayinə bir həyatı qurtarmaq üçün yetər. Erkən müayinə həyat xilas edir. Çalışın, xəstəliyi erkən mərhələdə aşkarlayaq və beləliklə bu xəstəliyə birlikdə qalib gələk. Təşəkkür edirik, minnətdarıq bugün gəldiyiniz üçün və ən əsası bu bizim adından qorxduğumuz bir xəstəliyə, xanımların xəstəliyinə bu cür belə pozitiv yanaşdığınız üçün, bu cür belə aydın tövsiyələr verdiyiniz üçün studiyamızın qonaqları tibb üzrə fəlsəfə doktoru, həkim mamolog onkoloq Əmirxan Eyyubov və həkim radioloq Aysel Gəncəliyeva idi. Biz süd vəzi xərçəngindən danışırdıq, indi isə tibbi xəbərlərlə davam edirik. Yaponiyada aparılan yeni bir tədqiqatda alimlər pendirin yeni bir faydasını kəşf etdiklərini açıqlayıblar. Belə ki, yaşı 65-dən yuxarı olan 1500-dən çox insanın iştirak etdiyi araşdırma, müntəzəm olaraq pendir yeyənlərin kognitiv testlərdə daha yaxşı nəticə əldə etdiyini ortaya çıxarıb. Həmçinin o da bildirilib ki, süd məhsulları istehlak edənlərdə demans riski daha azdır. Bundan əlavə, pendirdən istifadə edənlərin bədən kütlə indeksi və qan təzyiqi bir qədər aşağı, yerimə sürəti isə daha yüksəkdir. Alimlər nəticələri təsdiqləmək üçün daha çox araşdırmaya ehtiyac olduğunu qeyd ediblər. Yaxşı həkim verilişini izləyirsiniz. Bugün təqvimdə həm də 16 oktyabr Ümumdünya Anesteziologiya günü kimi qeyd olunur. Nədir anesteziya? Biz onu narkoz kimi tanıyırıq. Bəzən insanlar hətta narkoz altında olmaqdan qorxurlar. Bax, bütün bu məqamlara toxunacaq. Müxtəlif formaları var. Bunlar nə zaman istifadə olunur? Pasientlərin istəyinə görə, yox, mən ümumi yuxuda olmaq istəmirəm, məni lokal olaraq keyləşməklə əməliyyatımı keçirtmək istəyirəm deyə bilərlərmi? Ümumiyyətlə, pasientin belə bir tələbi ola bilərmi? Bax, bütün bunların hamısını mütəxəssisimizlə birlikdə danışacaq. Həkim, anesteziolog Rəşad Quliyev studiyamızın qonağıdır. Buyurun, doktor. Hoş gəlmişsiniz, hoş gördük sizi. Çox sağ olun. Əvvəlcə gəlin bir anesteziyanı, yəni narkoz dediyimiz məsələni aydınlaşdıraq. Nədir, nə üçün istifadə olunur? Bu narkoz sözü ümumiyyətlə Yunan mənşəli bir sözdür və tərcümədə mənası keyləşmək mənası daşıyır. Və ta qədimdən hələ insanlar cərrahi müdaxilələrə məruz qalanda bunları ən çox düşündürən məsələlərdən biri olub ki, xəstəni maksimum ağırsızlaşdırmaq. Və o dövrlərdə analgetiklərin, ağrıkəsicilərin, anestetiklərin olmaması bu müdaxilələri yetərincə lazımi səviyyədə sona çatmağına mane olurdu. O nöqteyi nəzərdən insanlar bir çox vasitələrdən istifadə edirdilər. Məsəl üçün, boyun damarlarının, yuxu arteriyalarının sıxılması ilə xəstədə müvəqqəti bir huşsuzluq, yuxu vəziyyəti yaradırdılar ki, müdaxiləni eləmək mümkün olsun. Digər bir vasitə kimi xəstəni çəkiclə baş nahiyəsinə vurulması, huşun itməsi ilə yəni çalışırdılar ki, bu əməliyyatı sona gətirə bilsinlər. Və bu anesteziologiyanın John Snow adlı bir həkimin efir narkozunun tətbiq edilməsi ilə, ümumi narkozda tətbiq edilməsi ilə onunla bağlayırlar. Anesteziologiyada yeni preparatlar, yeni
anestetiklər, narkotik analgetiklər, tranquilizatorlar vs. istifadə olunmağa başladı. Yaxşı ki, bu dövrdə yaşayırıq, yoxsa başımıza çəkiş vurulması biraz yaxşı olmazdı. Bəli, indi təbii ki, bütün sahələrdə olduğu kimi anestesiologiyada inkişaf göz qabağındadır. Yeni doğulmuş uşaqdan söhbət bir günlük, iki günlük uşaqdan, yeni doğulmuşdan gedir. 100 yaşa kimi hər bir insan anesteziya, əgər əməliyyat göstərişdirsə, anesteziya ala bilər. Yəni, bunun əks göstəriş, yaş faktoru burada əks göstəriş sayılmır. Və burada bir sual ortaya çıxır. Bir insan neçə dəfə narkoz ala bilər? Say burada önəmli deyil. Əsas xəstəliyin gedişi, xəstənin malik olduğu, xəstəliyin xarakteri, ağırlaşması, yanaşı gedən digər xəstəliklər və orqanların vəziyyəti laborator göstəricilər üstünlük daşıyır və onun sayı önəm daşımır. Çünki bizim istifadəyə elədiyimiz preparatlar, son preparatlar orqanizm üçün heç bir təhlükə daşımır və qısa zaman kəsiyində onlar ağciyər vasitəsilə, böyrəklər vasitəsilə, qaraciyər vasitəsilə orqanizmdən kənar olur. Bəs hansı periodla bir insan anesteziya ala bilər? Məsələn, bu il əməliyyat olmuşamsa, bu il ərzində hər hansısa bir əməliyyat baş verəcəksə, yenə narkoz ala bilərəmmi? Yəni, burada da mütləq göstəriş yoxdur. Vaxt amili, say amili bir o qədər rol oynamır. Əgər cərrahi müdaxiləyə mütləq göstəriş varsa, bütün sahələrdə olduğu kimi kardiyocərrahiyə və yaxud da damar cərrahiyyəsi, qarın boşluğu cərrahiyyəsi mütləq göstəriş varsa, anesteziya mütləq aparılmalıdır. Doktor, hər bir əməliyyatda anesteziologun olması şərtdir. Məsələn, ümumi bir anesteziya verdiniz və xəstə yatdı. Daha sonra sizin oradakı işiniz nədən ibarətdir? Bax, o bizə maraqlıdır. Biz yatandan sonra nə baş verir? Gəlin, yatmamışdan qabaqki prosesləri toxunaq. Hər bir xəstə individuallığı ilə fərqlənir və o nöqtəyi nəzərdən xəstələrin əməliyyatdan qabaq yoxlanılmağı zəruridir və anesteziolog olaraq hər bir xəstə dəyərləndirilir. Və bu dəyərləndirmə xəstənin yaşına, cinsinə, çəkisinə, yanaşı əlavə xəstəliklərinin olub-olmamağına xüsusi diqqət yetirilir. Ondan əlavə anesteziolog onun müayinələrin bir-bir gözdən keçirir, onu dəyərləndirir. Lazım olduqda, məsəl üçün, yanaşı xəstəliklər, şəkərli diabet varsa, onu endokrinologla məsləhət olunur, konsultasiya olunur. Kardioloji problem varsa, kardioloqla xəstə çalışıb minimum riskləri əlavə xəstəliklərin tam sığortalanmış şəkildə əməliyyata götürür. O ki, qaldı əməliyyatın gedişinə anesteziya 3 tipli lokal, regional və ümumi, hansı ki bu narkozdan söhbət gedir, ümumi anesteziyadan ibarətdir. Və bu xəstələrin ilkin yoxlanışından sonra maksimum fikir vermək lazımdır xəstələrin əməliyyat öncəsi stresi, gərginliyi aradan götürmək. Xəstələr əməliyyatdan öncə həmin gecəni normal şəkildə yuxu yatmalıdırlar. Çünki əməliyyatdan sonraki gecə. Əməliyyatdan öncə, hansı ki, sabah əməliyyat olur. Öncəki gecə. Bəli. Və bundan ötürü xüsusi yuxu dərmanları, tranquilizatorlar təyin olunur və əməliyyat günü də eyni zamanda premedikasiya olunaraq xəstə əməliyyat blokunda girəndə o həyəcanlardan azad olmuş şəkildə, stresdən azad olmuş şəkildə əməliyyat blokuna daxil olmalıdır. Çünki bunlar olmadıqda xəstədə yan əlamətlər, təzyiqin qalxmağı, arterial təzyiqin qalxmağı, nəbzin qalxmağı, həyəcan, stres bu əməliyyatın gedişində müəyyən xırda da olsa problemlər yarada bilər. Və əməliyyatın gedişi zamanı ilk ən əsas xəstənin tənəfüs yollarının keçiriciliyin təmini və xəstənin süni tənəfüs aparatında rejimdə olmağı xüsusi diqqət çəkir və monitoring əsas vəzifələrdən biridir ki, xəstənin bütün göstəriciləri monitoringdə öz əksini tapır. Xəstənin arterial təzyiqi, nəbzi və s. Əməliyyat əgər 2 saatsa anesteziya da 2 saat davam edir, 3 saatsa 3 saat davam edir və əməliyyatın sonunda bütün bu analgetiklər, anestetiklər və digər preparatlar kəsilir
ve hastanın ayılma periyodu başlayır. Doktor, hiç təcrübənizdə belə bir hal oldu mu ki, pasiyenti anesteziya vermək olmaz? Fərdi xüsusiyyətlərə bağlıdır, amma əksər hallarda mütləq əks göstəriş olmur ki, bu xəstəyə anesteziya vermək olmaz. Bəli, belə hallar olub ki, məsəl üçün, xəstələr gəlib estetik əməliyyata. Əməliyyata alınanda biz görmüşük ki, xəstənin beynində şiş var. Xəstə bunu ciddiyə almır, gəlib estetik əməliyyata. Belə olduqda biz bunu təbii ki, təxirə salmışıq, əməliyyat təxirə salınıb. Yəni, zərərli ola bilər həmin şiş. Bəli, məsləhət görmüşük, beyin işinlə məşğul olsun, o aradan götürülsün, əməliyyat yolundan və digər metodlarına müalicə olunsun, ondan sonra estetik əməliyyata müraciət eləsin. Anesteziya verilərkən xəstənin çəkisi nəzərə alınır mı? Xəstənin çəkisi, yaşı, cinsi, məsəl üçün, böyüklərlə uşaqlarda fərqli xüsusiyyətlər var. Bunlar hamısı alınır və o hər bir xəstənin kilogram çəkisinə uyğun olaraq dərman preparatları ölçülür. Doktor, indi verəcəyim sual bəlkə sizə bir o qədər peşəkar səslənməyə bilər, amma biz insanlar ki var, pasiyentlər ki varıq, biz filmlərdə o qədər hadisələr görürük ki, o anesteziyanın verilməsi bizə qorxulu bir hal kimi gəlir ki, görəsən, mən yatandan sonra nə baş verəcək, birdən əməliyyatın ortasında mən ayılaram, onda nə olacaq, ağrını hiss edərəm, amma ayıla bilmərəm. Ümumiyyətlə, bu halların olması mümkündürmü? Pasiyentlərin böyük əksəriyyətində, ardasa 80% pasiyentlərdə bu suallar doğurur. Ən birinci sual ki, doktor, olar ki, mən birdən yatmaram. Xeyr, bu mümkün deyil. Çünki xəstələr əgər normal bütün müayinələri keçibsə və dəyərləndirmə anesteoloq tərəfindən dəyərləndirilibsə, o preparatlar bu və ya digər formada, ingalyasyon, vena daxili formada yer edilirsə, yəni anesteziya adekvat şəkildə alınır və davam edir. İkinci bu sual ki, ola bilər ki, mən anesteziya narkozu alandan sonra ayılmayam. Yəni, bu da mümkünsüz bir şeydir. Çünki həmin o hesablamalarla, profesional anesteoloq yanaşmasından belə bir hallar ki, xəstə məhz narkozdan ayılmadı. Yəni, ola bilər əməliyyatın gedişində aldığı məhz hər hansı bir tutaq ki, travmatik travmaya uyğun olaraq, qan itirməyə uyğun olaraq, əməliyyatın xarakterinə uyğun olaraq hər hansı bir ağırlaşma ola bilər. Amma birbaşa narkozdan ayılmadı şey, belə bir deyim, bəli, mümkün deyil. Narkoza allergiyası olan insanlar ola bilərmi? Narkoz tək bir preparatdan ibarət deyil. Orada yəni bir neçə preparatlar, anestetiklər, tranquilizatorlar, analgetiklər və s. istifadə olunur. Və onlara da hər xəstədə, hər pasiyyətdə individual olaraq onlar sorğulanır, soruşulur, hansı dərmana allergiya olub-olmamağı və ona uyğun da lazım olsa həmin dərman preparatı başqası ilə əvəzlənir və maksimum şəkildə çalışılır ki, risk az olsun. Təşəkkür edirik, doktor. Minnətdarıq. Təəssüf ki, çox qısa zaman kəsiyində biz bu mövzunu danışa bildik, amma düşünürəm ki, bir çox məsələlərə sizin sayənizdə aydınlıq gətirə bildik. Studiyamızın qonağı həkim anesteziyoloq Rəşad Quliyev idi. Bir daha minnətdarıq. Bax, belə bugünlük yaxşı həkim verilişi burada yekunlaşır. Sağlamlığınızı qoruyun. O sizin ən böyük sərvətinizdir. Sağ olun, sağlıqla qalın.